Salam, hər vaxtınız xeyir, gözəl izləyicilər. Mən Maksud Mahmudov. Bu günləri bir vacib məsələdən danışmaq istəyirəm. Doğrudan da son bir həftədə bizim Şanlıoğlumuzun erməni tapdağı altında qalan Qarabağ torpağını bizim ordumuz, bizim balalarımız, bizim əskərlərimiz aldıqca və Azərbaycanın prezidenti İlham Əliyev çıxıb belə ürəklə deməklə ki, Cəbrayılını, Füzulini bütün kəndləri aldıca belə sevincəyinizə doğrudan da özünü, öz torpağını sevən bir Azərbaycan oğlunun gözündən yaş gəlməməyi mümkündür. Qurban olum Azərbaycan əskərinə, qurban olum Azərbaycan ordusuna ki, onlar 30-la yaxındır. Həsrətdə qaldığımız Qarabağ torpağını belə əzimkar, iradəli, döyüşə-döyüşə, ölümün üzünə dik baxa-baxa gedib alıb gətirirlər ki, bəli, 90-cı ildən bu yana Qarabağ torpağında elə adamlar var ki, Qarabağ həsrəti ilə Qarabağlılar, istəyir Kəlbəcərlər, Laçınlar, Şuşalılar olsun, Füzuli olsun, hər bir bölgəsindən olan axsaqqallar var ki, o vaxt qaçqın düşüb Azərbaycana gəldilər, Qarabağ həsrəti ilə dünyasını dəyişdilər. Allah o yaşlılarımıza, Qarabağlılarımıza ki, Qarabağı görmədilər, Allah onlara da rəhmət eləsin. Var olsun bizim bugünkü gün əskərimiz, şanlı ordumuz ki, həmin ata-babalar ki, rəhmətə gediblər Qarabağlılar, Azərbaycanda, Bakımızda, qaçqın düşən hər bir bölgələrdə dəfn eləyiblər. Allah Taala onların da qoy ruhları şad olsun ki, bizim ordumuz şəhid balaları verə-verə həmin torpağımızı bu erməni uğraşlardan geri alırlar. Və doğrudan da son vaxtlar İlham Əliyev çox ürəklə, əzəmkarlıqla belə danışır. Sağ olsun, ona bir dənə deyirəm ki, sağ olsun. Və hərdən biliyoruz ki, bu komitlərdə yazırlar ki, qaçıb gizlənmişsiniz, Allahımıza and olsun, biz bu mühacir həyatı yaşayanlar qaçıb gizlənməmişik. Allah Taala bizi şərliyi küçələrə salan, məmur, oğraş, şərəfsiz, Eldar Mahmudovlar, Ramiz Mehdiyevlər, mən nə bilim, Karalovlar, Ramin Yusufovlar, Allah onların bəlasını versin ki, bugünkü gün biz döyüşdə olmalıdır, həmin balalarımızın yanında olmalıdır. Qurban olaram mən Azərbaycan bayrağına ki, bizə deyirlər, qaçıb qırağda deyəmişsiniz, qətiyyən yox, hər dəfə İlham Əliyev deyəndə ki, filan torpağımız, filan kəndimiz alındı. Bir Allah şahid ki, gözümüz sevincimizdən dolur. Biz bunu neçə illərdir gözləmişik. Bir daha deyirəm, Allah bizim o, bugünkü gün Qarabağda vuruşan balalara uzun ömür, can sağlığı, yaralılara tez şəfa versin. Şəhidlərin analarının qabağında baş əyirik ki, biz onların sayəsində həsrətində olduğumuz torpaqlarımızda gedib doğrudan da Qarabağ şikəstəsi var idi, ona Qarabağımızda qulaqsız deyək. Necə deyirlər, Qarabağ Azərbaycandır, ona canımız qurbandır. Türkiyə Azərbaycan bir ürək, bir candır. Bunu hələ belə deməyiblər. Mən bir daha o bizə təqdir yazan yazıları qaçıb gizlənmişsiniz. Qətiyyən yox, bir Allah şahid ki, bir Allah şahid. Bizi küçələrə didərgən sana şərəfsiz beqeyrət oğraşlar. Kaş indi biz Qarabağda olaydıq. Kaş indi biz doğrudan da necə o şəhid var. Hər adam o şəhidlik titulu qismət olmur. Kaş o bayrağı ki, bax bu qurban olduğum Azərbaycanın bayrağını ki, çıxardıb onun qardaşlarını, balasını verirlər. Mən çox istəyərdim ki, mən Qarabağ torpağında bu Allaha and olsun, şəhid olum. Həmin o bayrağı mənim balama versinlər. Bizi küçələrə salıb, bizi şərliyən Ramiz Mehdiyevlər, Əli Həsənovlar, Eldar Mahmudovlar, Ramin Yusufovlar, Zakir Karalovlar, Oğraşlar. Siz Azərbaycanlı ola bilmərsiniz. Siz Qarabağ həsrətində ola bilmərsiniz. Siz yaratdınız haralısan, biz haralı dövüyük. Biz Azərbaycanlıyıq, Azərbaycan Qarabağdır. Siz bölgələrə ayrıldınız. Siz yerli pərəstliyi saldınız, bu Naxçıvanlıdır, bu Ermənistanlıdır, bu Dağlıdır, bu Ləzgidir, bu Dalışdır. Qətiyyən yox. Necə bugün hamı birləşib, baxırsan döyüşlərdə bizim balalarımız necə Şuşada kavalı qızardırlar, Qubadlıya doğru gedirlər, Laçına doğru gedirlər, Füzulinarlar. Orada soruşulmur kim haralıdır. Biz Azərbaycanlıyıq, Qarabağ bizimdir, Qarabağ bizim döyünən ürəyimizdir. Və hərdən
Yenə təkrarlayıram, bizə komment yazanlar təqdirlə ki, qaçıb gizlənmişsiniz. Əgər bugünkü gün mən şəxsən özümə görə deyirəm, mənim ürəyim Qarabağda döyülsə, mən şərəfsiz və ən axırıncı adam olaram. Kaş icazə verəydilər, mən gedib indi Qarabağda bu şey edəmək, evimə belə gedirmək istəmirəm. Mənim bu sözlərim sirk ürəkdən gəlir. Bugünkü gün şanlı ordumuz, hamımıza qurban olun, Qarabağda vuruşanlar, hamımıza qurban olun, orada şəhid verən analar, sizin qabağınıza baş əyirəm, əlinizdən öpürəm, yaralananlar, Allah sizə şəfa versin, sağ olsun bizim şanlı ordumuz ki, 30 il gözlədiyimiz günün az qalıb, çox az qalıb. İnşallah 2021-ci ildə biz Qarabağ alıb, Naxçıvanla Azərbaycanın yolunu birləşdirəcəyik. Sağ olun, əzizlər.